Biz vaxt itirmədən, artıq mən də səbirsizlənirəm ki, orada İlnur akvaryumun aksesuarlarıyla məşğuldur. Onlarla tanış olur. Mən də yaxınlaşım sizə. Çünki qonağımız da var hal-hazırda. Mütəxəssis akvaryumist İlxan Osmanlıdır. Sabahınız xeyir, xoş gəlmişsiniz. Tamam, hər vaxtınız xeyir. İlxan, xoş gördüm səni, xoş gəlmişsən. Bizim akvaryumistdir və əziz akvaryum sevərlər, balıq sevərlər, təbiətimizi sevərlər. Könül, gəl yaxın gəl. Gəl, o balıqları. Burada deyən, burada deyən, yanımızda deyən ki, hal-hazırda məlumat verək ki, bax balıqlar necə qorunmalıdır, necə saxlanılmalıdır, bu ilə bağlı bu işin peşəkarı buradadır. İlxan, başla danışmağa və dərhal işimizi görək. Oldu. Burada ilk olaraq balıqların saxlanmasından qabaq akvaryum qoyulacağı yeri məsləhət görərdim. O saxlayacağı tumba o möhkəm olmalıdır. Akvaryumun yükünü daşımalı. Çünki burada haradasa 80 litre su var. Onun yükünü götürməlidir. Bəli. Amma bunu biz masa üzərinə falan yerləşdirə bilərik mi? Yoxsa sadəcə kənarda olmalıdır böyük akvaryumdursa? Yox, bu kiçik ölçülü akvaryumlara görə. Yəni otağın sakit köşəsində və yükü saxlayacaq bir şeyin üstünə qoysaq kifayət. Möhkəm olmalıdır belə. Bəli, bir də gün şüaları birbaşa düşməsin üzərinə. Birbaşa düşməsin. Bəli. Deməli, bax, akvaryum aldıq, bomboşdur və biz nə etməliyik? İlk olaraq içini silirik, bunu artıq silmişik, təmizdir. İndi bunun quruntundan başlamaq lazım, çıngılığına. Mən sizin köməkçinizəm bugün. Çıngılları buyurun, ala biləcəyim. Verin mənə, baxın, əziz tamaşaçılar, hal-hazırda bunun içində, gəl bura, gəl, gəl. Bax, deməli bunun içində gördüyünüz kimi qırıntılar var və indi bundan istifadə edəcəyik. Bəli, bunu tökürük bura. Tökürük. Elə biz siz akvaryum almışsınız evinizə. Ehtiyatlı olun. Ehtiyatlı aha. Bunu ora. Əlavə elədik. Bəli. Və bunu əlavə edək. Bunu yayandan sonra yayırıq. Nəzərə alıq ki, bu quru akvaryumdur hələ ki. Tərtəmiz olub və quruqluq. Hamarlayırıq. Quruntunu, bəli. Sonra hamarladıq. Bizim lazım olan dekorlarımızı qoyuruq. Yəni bu akvaryum uyğun necə... Amma deyim sizə çox ağırdır. Bəli, bunlar təbii daşlardır. Təbii daşlardır. Və bu da ağırdır. Yaxşı ki, mən götürmədim. Bu da. Və burada könlünün dediyi kimi aksesuarlar var. Yoxsa bunlar da təbiidir? Bunlar təbiidir. Qırmızı dənizin ilbizləridir. Sadəcə olaraq indi təbii qurulub da yox. Bəli. Yəqin tamaşaçılarımız bilirlər mən nə edirəm, çünki balıq qulağı olanda istərsəmiz onun qulağınıza belə tutursunuz, qəribə bir səs gəlir, dənizin səsi gəlir, elədirmi? Buyurun. Elxan müəllim, mənə bir şey maraqlıdır. Bax, bugün biz süni bitkilərdən istifadə edirik. Amma bu zaman təbii istifadə olunarsa, o balıqlara hər hansı bir təsiri olarmı, yaxud ziyanı olarmı? Çünki biz həmin bitkinin suyun içində qalmasından bilmirik hansı təsirlərə malik ola bilər. Yox, heç bir problemi yoxdur. Ancaq burada... Hər ikisi ola bilər. Hər ikisi ola bilər. Burada sadəcə qısa müddətdə hazırladığımız üçün süni bitkilərdən istifadə edirik. Təbii bitkilərdən ancaq akvaryumda olandan sonra birinci etap olaraq diri bitkilər əkilir, sonradan balıqlar buraxılmalıdır. Bizim vaxtımız qısa müddət olduğu üçün bunu... Yəni, bu da önəmlidir ki, birbaşa təbii bitkilər olmaz. Biraz gözləmək lazım. Bəli, təbii bitkilər 2-3 günə özünə gəlir, yəni akvaryumda işığa doğru yönəlirlər, sonradan balıqları buraxmaq daha düzgündür. Yəni, İlxan Osmanlı bugün buradadır ki, bütün suallarımıza cavab versin və həmçinin əziz tamaşaçılarımız İlxan Osmanlını sizlə tanıtırdı ki, əgər akvaryumla bağlı hər hansı bir sualınız yaranarsa, İlxan Osmanlını tapıb suallarınızı ünvanlaya bilərsiniz. Çünki o, sözün əsli mənasında qısa zaman ərzində, təqribi bir 10 dəqiqə ərzində bizə burada gözəl bir akvaryum yaradacaq və balıqlarımız da var deyim, sizə biləsiniz ki, balıqlarımız da var, hal-hazırda isə su prosesinə keçməli. Biz bilirsiniz ki, 80 litr bu akvaryumda su olacaq. Burada xüsusi işıq da var. Birinci soruşaq, bəli, işıqlandırmanın və burada istifadə olunan cihaz nədir? O barədə soruşaq və əlbəttə ki, filtrlərdən istifadə olunmalıdırmı? Nə dərəcədə saxlanmalıdır? Və bir də bir məsələ var ki, sadəcə qabda belə balıq saxlayanlar var. Bu fərqlər nələrdir? Neçə dəfə dəyişdirmək lazımdır onları? Yaxşı, onların hamısını izah edirəm. Bizim Elnur orada filtri artıq qoşub, olmaz. Yəni, ilk olaraq hələ çıxardaq filtri. Hələ çıxardaq. İşığı qoşmaq olar, yəni filtr, sonra su isidici sizin əlinizdə saxlanırız. Bu suyun temperaturunu sabit saxlayan cihazdır. Bu balıqlar qoyulacaq balıqlar, tropik balıqlar olduğu üçün onlar isti sularda yaşayırlar. Bu termostat lazımdır ora, temperaturu sabit saxlayan.
Bunları ancaq sonradan qoşulmalı cəryana. Su onu, əlavə olunduqdan sonra mı? Bəli, su əlavə olunduqdan sonra sonradan bunları cəryana qoşmaq lazımdır. İndidən qoşsaq, yəni xarab ola bilər. Ona görə motoru da qoşmuşdur. Bəli, gördünüz, səhv elədim. Yəni, məyyən bu tropik balıqlar hardan gəliblər bizim üzəyə tropik balıqlar Amazonka çayından. Amazondan qonaqlarımız var, çayından. Amazonka çayından. Bəli. Bəli. Sonra var məsələn Malavi gölünün balıqları. Malavi gölündən də qonaqlarımız var indi. Burada üzəcəklər, göstərəcəklər öz məharətlərini burada. Buradakı balıqlar olacaq Amazonka çayının balıqları, tropik balıqlardır. Bundan sonra Asiya balıqlarıdır. Yəni isti suyun iqlimində olan balıqlardır, rəngarəng balıqlardır. Hə, görmək istəyirik. Nəyə başlayaq? Onları başlayaq. Bu isidicini qoyduq kənara, hələ ki bizə lazım deyil, amma göstərir ki, bundan necə bunu akvariumun yuxarı hissəsinə yapışdırırıq. Temperatur bir yeri var. Temperaturun bəli tənzimləyirik, məsələn 28 dərəcə qoymalıyıq bizim seçdiyimiz balıqlara uyğun. Aha. Bunu yapışdırırıq bura. Yapışdırırıq, xüsusi yapışdırırıq. Bəs o işığın istiliyi ona təsir etmirmi? Həm termostat olur orada, həm işığın. İşığın istiliyi o qədər də temperaturu qaldıra bilməz. Ona görə onun ziyanı yoxdur. Suyu gətirinmi? Bəli. Sudan hə yavaş-yavaş gətirək. Dostlar, gördüyünüz kimi mən həmçinin suyu töşməmişdən qabaq bir belə balaca boş qap qoymaq lazımdır ki, akvariumun suyunu qarışdırmasın. Çünki biz bu üçün dizayn vermişik. Suyu tökəndə bu orada qarışdıra bilər. Ona görə Mən həmçinin gücdüyəm. Bunu tutun siz zəhmət olmasa. Və indi bunu nə tərz süzmək lazımdır? Yavaş-yavaş tökmək lazımdır. Bu qabın içinə? Bəli, bunlar artıq qalmış sudur. Yəni birbaşa krantdan istifadə olunan sudan doldurub istifadə eləmək olmaz. Bir gün qıraqda, bəli, bir gün su qıraqda qalmalıdır. Bu məlumatlar çox önəmlidir. Çünki həqiqətən yeni qurulur. İlham əlim bizim qonağımız olanda gələrkən doldurub bunu bir gün saxlayıb. Bəli, bəli. İndi bir gün saxlayandan sonra da düzdür. Bəli, tökürsünüz orada qabın üstünə ki, suyu qarışdır, daşları qarışdırmasın. Bəli. İndi hal-hazırda bu proses gedir. Bəlkə deyirəm, balıqları yavaş-yavaş kameranın qarşısına gətirək və tamaşaçılar görsünlər ki, bu balıqlar bir neçə dəqiqədən sonra bizim akvariumda üzəcəklər. Çünki onlar Amazondan gəlmişdilər. Elxan müəllim, və ilə suyu da əlavə edərək biz istədiyim məlumatlarınızı da bolca məlumatlarınızı verəsiniz. Çünki həvəskarlar var, yeni başlayanlar var. Bax, öz tövsiyələriniz, ola bilər ki, kimdəsə bu qədər böyük akvarium olmasın, yaxud kiçik akvarium olsun. Burada necə tənzimlənməlidir? Bax, o həm temperatur olsun, həmçinin işıqlanma. Deməli, burada temperatur seçilən balıqlara görə dəyişir. Məsələn, əgər balıqlar eyni 26 dərəcədə qalan balıqlardırsa, bunlar artıq onları bir seçilir. Ancaq əsas məsələ burada diqqət ediləsi məsələlərdən biri balıqları suyu tökərkən, yəni birbaşa krant suyu olmasın, qalmış su olmalıdır. Durulmuş su olmalıdır. Bəli, bir gün, iki gün qıraqda qalmış su olmalıdır. Sonra... Yavaş yıllar ehtiyatlı ol. Tam olaraq balıqlar. İndi sonradan deyim, əsas məsələlərdən, diqqət ediləsi məsələlərdən, həmən günü balıqları yem vermək olmaz. Məsələn, onu da bilmək önəmlidir. Suya əlavə etdiyimiz gün, akvariuma yerləşdirdiyimiz gün, əziz tamaşaçılar, bu çox önəmli bir məlumatdır. Çünki akvariuma yeni yerləşdirilən balıqlarımıza bir gün ərzində yemləmək olmazmış. Bunun səbəbi nədir, bilmək olar? Bunun səbəbi o balıqlar ora yeni uyğunlaşır, ona görə bir müddət. Sonra bir gündən sonra daha doğrusu yem verilməlidir, adaptasiya keçməlidir. Və bir məsələ də var ki, siz qeyd etdiniz, bu tropik balıqlardır, yorulmayan sanılınır. Məncə bu qədər su bəsdi hələli, çünki efirdən sonra bunu yığışdıracaq axı biz. Bir dənə də başoq var orada, o balıqlar da daxil. Bəli, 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 sən axı güclüydün. Baxın, gəlib çatdıq balıqlarımızın yanına, könül çox maraqlı suallar verirsən sözün əsr mənasında. Amma mən istərdim ki, bu balıqlar görünür, görünmür. Amma bizim studiyamızın da özünün akvariumu var, hal-hazırda monitorları xahiş edirəm, göstərin. Görün bizim akvariumumuz necə gözəldir. Bəli. Bəli. Böyük ekran. Bunu da balıqları boşaldaq artıq. Onları da eyni sürətlə mi? Bunları buraxa bilərik. Eyni sürətlə buraxacaq. Eyni sürətlə buraxırıq. Bəli, həmən qaydada. Əzilməz də. Xeyr. Yavaş buran. Sudan suya keçir də. Orada Amazonka çayında. Hətta onlar. Bunlar Amazonka çayının balıqları olsa da. Ancaq akvarium şəraitində artıb çoxalmış balıqlardır, artıq... Baxaq görək, ilk balıq hansı olacaq? Ona bir dənə söz deyim sizə, yaxama. Ancaq su gəlir, balıq yoxdur. Balıqlar axırda gələcəkdir. Hə, axırda gələcəklər? Bəli, gələcəklər. Tərpədək onları? Yox, gələcəklər artıq. Gəlin, haradasınız? Enur, qorxutma. Gəlin, gəlin. Bunlar tropik balıqlardır. Bəs eyni akvariumun içərisində hansı balıq növlərini birlikdə saxlamaq olar?
Və bir-birin yemək məsələsi də var. Bəli. Məndə bu səhv bir dəfə olmuşdu. İki balıq yerləşdirmişdim akvaryuma, biri obrisini yemişdim. Burada bunlar sakit sülsevər balıqlardır. Hansı ki bir mühitdə qala biləcək balıqlardır. Aha. Siz deyən balıqlar, yiyən balıqlar, məsələn, Malavi gölünün balıqlarısa, orada hişnik balıqlardır, dəyişik balıqlardır. Onlar artıq bunları yiyə bilərlər. Necə gözəldirlər. Balıqları bıraxdıq. Sonra biz... Bunun içində qalmadı balıq? Yox, qalmadı. Hamısı yedi. Çox güzel. Bəli, tamaşaçılar, gördüyünüz kimi biz sizə söz verdik. Boş bir akvaryum var idi burada bunu. Elxan Osmanlı bizim akvaryumumuz bəzədi. Özü düzeltti şəxsən canlı yayımızda ve balıqlar da burada şəxsən Elnur Kerimov özü bura dəvət elədi Amazon çatdırdı. Təşəkkür edirəm. Bəs biz bu boş qabı necə götürdük? Boş qabı suda bəli bir balaca Elnur biraz gecikdim boş qabı götürməyə. Bu da bizim dizaynımız olar. Elə qalsın belə təmizləyəndə götürərik onu. Bəs indi nə etməli olsun? Bax siz dediniz cihazları indi bəli bundan indi etapımız bunun qapağını örtürük. Suyu biraz da daha əlavə eləyirik. Yəni burada 2 santiq qalıb onu da əlavə eləyirik. Yəni sonacan doldurulmalıdır. Bəli, sonradan doldurandan sonra filtr və su isidicini, suyu temperaturunu sabit saxlayan cihazı qoşuruq. İndi qoşaq. Qoşuruq və işıqlı. Bunların yemək prosesi necə olacaq? Bir gün olmaz, onu öyrəndik. Yox, burada. Aha, bir gün olmaz. Burada yemək vermək olmaz bu balıqlara. Elnur, sən orada işlə məşğul olanda biz bildim, dedik bildim, eşitdim onu. Bəli, sadəcə olaraq nə vaxt veriləcəyi barədə məlumat aldım. Nə vaxt veriləcək? Gün ərzində bir və ya iki dəfə olar, ancaq bir dəqiqə, iki dəqiqə ərzində balıqlar yeməyi yeyib qurtarmalıdırlar. Yəni, o bizdən asılıdır mı? Tox oldu, dedi ki, sonra yiyərəm, saxladı. Yox, o zaman günün ikinci dəfəsində yiyəcək və yaxud sabahlar yiyəcək. Çünki bunlar təbiətdə də hər gün eyni balığı tapmalı, yeməyi tapmalı. Çox maraqlıdır. Deməli, bax, bu prosesdə bir nüansı bir daha qeyd edelim ki, deməli, xüsusilə, mən buyurdu ki, bax, burada yer qalıb, amma bu yer qalmamalıdır, tam dolmalıdır. Tam dolmalıdır. Və ondan sonra hava filtrini işə saldıq mı biz? Bəli, hal-hazırda salmışıq. İndi işləyəndən sonra bunun üstündən su dövrəsi olacaq. Aha, su dövrəsi artıq başladı. Su dövrəsi başlayacaq buradan. Aha. Bir dəqiq boşum, burada. Gəlin, mən saxlayım onu, siz orada prosesi göstərin. Aha. Su dövrəsi başlayır, buradan artıq. Bəli. Burada. Aha, buyurun, buyurun. Aha. Aha, şöyle saxlayayım. Su dövrəsi başlayır, burada süzgəz var. Buradan su təmizlənərək, su yenidən akvaryuma qayıdır və təmizlənmə prosesi gedir. Akvaryumumuz təmiz qalır. Ona ayda görə də dolu olmalıdır bu su. Bəli, dolu olmalıdır və ayda bir dəfə bu filtr, süngər yuyulmalıdır. Bəli, tez-tez yumaq olmaz. Məsələn, bu gün batdı, sabah yumuyor. Ayda bir dəfədən tez-tez olmaz. Mənə gəl ki, verəcəyim sual çox yaxşı bir sual olacaq. Ev şəraitində, akvaryumda daha çox hansı növ balıqlar saxlanmalıdır? Bu da sonuncu sualımız. Ev şəraitində ən çox, yəni istənilən balıq saxlanıla bilər, dəniz balığı, şirin su balığı. Sadəcə olaraq onlar bir yerdə mühitdə qalmalıdır və o seçəcəyiniz balıqlar akvaryuma uyğun olmalıdır. Məsələn, balaca kiçik ölçülü akvaryumlara ən çox sülsevər balıqlar gedir. Məsəl üçün, Malavi gölünün, Tanganyika gölünün balıqları və yaxud da Amazonkanın vəhşi çıxlit balıqları var. Onlar üçün daha böyük akvaryum lazımdır. Ancaq mütəxəssislə məsləhətləşdirlər, daha yaxşı olar. Mütəxəssis buradadır, İlxan Osmanlı. Bax, məsləhətləşin. Çünki onlar da bir candır, həqiqətən öyrəşdikləri mühiti qorumaq üçün və onlara öldürməmək üçün şərait yaratmaq lazımdır. Doğru, düzgün şərait və düzgün qidalanması da vacib şərtlərdən biridir. Düşünürəm ki, bu mövzu ətrafında çox maraqlı suallar ola bilər, çox ətraflı mövzunu müzakirə edə bilər. Bəlkə də gələn efirlərimizdə sizi yenidən başqa mövzularla dəvət edəcək. Çox təşəkkür edirik. Belə sadə bir qutu şəklində akvaryumdan çox gözəlliyi yaratdınız. Olar, təmizlənmə prosesidir, bunun məsələn aylıq baxımıdır, onlar barəsində. Deməli, bax, bu akvaryumu yaratdıq. İndi bunu veririk sizə, siz gedirsiniz. Sonra bu çirklənəndən sonra təzədən sizi dəvət edirik ki, akvaryum necə təmizlənməlidir. Onun prosesini göstərərəm. Amma akvaryum qalsın burada, hələ ki, biraz qalsın akvaryumu qoy. Bu gözəllikdən ruhumuz dincəlsin, ruhumuz da istirahat eləsin. Və əziz tamaşaçılarımız, biz hal-hazırda bir daha xatırladıram ki, akvaryumist İlxan Osmanlı ilə bərabərik və İlxan Osmanlı bugün bizə akvaryumdan bağlı, balıqlarla bağlı, akvaryumun həyatı ilə bağlı ətraflı məlumatı diqqətimizə çatdırdı. Təşəkkürlərinizi bildiririk. Çox sağ ol, biz sizə səhər çağını davam etdirməliyik. Xoş oldu, sualtı aləmin kiçik bir hissəsini sizin studiyanızda gətirdim. Çox təşəkkürlər, İlxan. İnanılmaz dərəcədə bizə də xoş oldu. İlxan, çox sağ ol, təşəkkürümü bildirirəm. Sən əziyyət çəkdin. Və əziz tamaşaçılar, biz İlxanı bu tərəfə dəvət edirik.
Könüllense bu tarafa gelin. Könül. Çünkü bizim hele təqdim edeceğimiz məlumatlar var. Əziz tamaşaçılarımız bilirsiniz ki 2 saat ərzində sizinlə bərabəri və hazırda da məlumatlarımız var. Bəli,